Azərbaycan tarixini silmək istəyənlər belə öyrədilib ki, güya onlar qəhrəmandırlar. Əslində isə cinayətkardırlar. Azərbaycanlıları qətlə yetirən, soyqırım törədən Şamiyan və digərləri və başqa misallar var. Beləliklə biz istəyirik ki, gənc nəsil Zəngəzurun tarixi Azərbaycan ərazisi olduğunu bilsin. Axaraz xəbər verir ki, bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konferansındakı çıxışında söyləyib. Zəngəzurun qədim Azərbaycan ərazisi olduğunu vurğulayan Prezident İlham Əliyev deyib. Stat: Zəngəzur 1920-ci ildə 101 il bundan öncə Ermənistana verilib. Ondan əlavə bu ərazi bizə məxsus idi. Mən Göyçə deyərkən onlar hazırda Sevan gölü adlandırırlar. Bu bir həqiqətdir. 20-ci əsrin əvvəllərindəki xəritəyə baxmaq kifayətdir. Siz oraya baxarkən Sevan görməyəcəksiniz. Siz orada Göyçəni görəcəksiniz. İrəvanla bağlı da eyni məsələdir. Onlar İrəvanın tarixi hissəsini dağıdıblar. Bu aydın faktdır. Mənim əcdadlarım daxil olmaqla azərbaycanlılar orada yaşayıblar. Statın sonu. Dövlətimizin başçısı qeyd edib ki, bu faktdır. Lakin bu o demək deyil ki, bizim ərazi iddialarımız var. Stat: Mən demişəm, bəli, biz oraya qayıdacağıq. Mən deməmişəm ki, biz oraya tankla qayıdacağıq. Mən demişəm, biz qayıdacağıq. Bu o deməkdir ki, niyə də yox? Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İrəvana qayıtmayaq? Zaman gələcək, biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm. Statın sonu.